Milli Məclisin deputatı İqbal Məmmədov relaks istirahət və turizm mərkəzində baş verən insidentlə əlaqədar kütləvi informasiya vasitələrində yayılan məlumatlara aydınlıq gətirib. Reportun xəbərinə görə deputat bildirib ki, həmin istirahət mərkəzinin təsisçisi və rəhbəri onun qardaşı oğlu Məmmədov Çingiz Nərmanovludur. İstirahət mərkəzində baş vermiş insidentlə əlaqədar dərin təəssüf hissi keçirir və mərkəzin əməkdaşlarının hərəkətlərini qəti şəkildə pisləyirəm. Mənə məzuniyyətdən qayıtdıqdan sonra bu barədə məlumat verdilər. Vergilər Nazirliyi tərəfindən aparılan araşdırmalara köməkliyi məqsədi ilə yoxlama komissiyasına zəruri sənədlərin təqdim olunması təmin ediləcək. Ümid edirəm ki, qanun pozuntularına yol vermiş şəxslər barəsində qanuna müvafiq qərarlar qəbul olunacaq.